Sabunçu rayon polis idarəsi 42-ci polis bölməsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində narkotik vasitələrin qanunsuz alqı-satqısı ilə məşğul olmaqda şübhəli bilinən dəfələrlə məhkum olunmuş Rüstəm İmanov saxlanılıb. Bölmədə onun üzərində şəxsi axtarış aparılan zaman 3,884 qram narkotik vasitə olan tiryək aşkar edilərək götürülüb. Nə bunlar? Biri tiryək, biri tiryək. Əməliyyat tədbirlərinin davamı olaraq Rüstəm İmanovun yaşadığı Ləhiş Bağlar massivindəki mənzilə də polislər tərəfindən baxış keçirilib. Oradan isə həmin şəxsə məxsus ümumi çəkisi 1 kilogram 700 gram narkotik vasitə olan heroin, 6 ədəd süngü bıçaq və 1 ədəd kustar üsulla hazırlanan balta aşkar edilərək götürülüb. 7 ədəd, 1 də baltadır. 6 bıçaq, 1 də balta. Faktla bağlı saxlanılan şəxs barəsində 42-ci polis bölməsində toplanan materiallar Sabunçu rayon polis idarəsinin istintaq şöbəsinə göndərilib. Araşdırmalar davam etdirilir.